Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İsrail və Hizbullah arasındakı gərginlik bölgədəki təhlükəsizlik vəziyyətinin daha da mürəkkəbləşdirən və beynəlxalq diqqəti cəlb edən əlamətdar hadisədir. Son günlərdə bu iki tərəf arasındakı münaqişə yeni bir mərhələyə daxil olub. Artan hərbi əməliyyatlar, qarşılıqlı hücumlar və sərhəd gərginlikləri bölgə üzrə təhlükəsizlik, mühiti və humanitar vəziyyət üzərində əhəmiyyətli təsir yaratmışdır. News 24 az İsrail və Hizbullah arasında son günlər artan gərginlik və bunun səbəb olacağı qlobal problemlər barədə məqalə dərc edib. İsrail və Hizbullah arasındakı qarşıdurma 1980-ci illərin əvvəllərinə qədər uzanır. Hizbullahın Livanda təsis edilməsi və İsrailin 1982-ci il Livan müharibəsi bu münaqişənin əsasını qoymuşdur. Hazırda isə bu münaqişə hər iki tərəfin müasir hərbi və strateji imkanları ilə daha da mürəkkəbləşmişdir. Son dövrlərdə Hizbullahın İsrailə qarşı həyata keçirdiyi raket hücumları İsrailin hava əməliyyatları ilə cavab verilməsinə səbəb olub. Bu qarşıdurmaların intensivliyi sərhəd bölgələrində geniş miqyaslı hərbi hərəkətliyə, mülki əhali arasında çətinliklərə və regional təhlükəsizlik problemlərinə yol açmışdır.